Ölkəmiz bəşəriyyətin varlığı üçün zəruri olan və təsərrüfatda istifadə edilən təbiət elementlərinə görə hər zaman diqqət mərkəzində olub. Qarabağ ərazisi isə istər coğrafi mövqeyinə, istərsə də mövcud geoloji əhəmiyyətinə görə xüsusi fərqlənir. Hesablamalara görə Ermənistanın məkirli siyasətinin nəticəsində işğal olunan ərazilərdə 167 növ mineral yataqlar mövcuddur. Bunlar qızıl, gümüş, mis, dəmir, sink, granit, mərmər, qiymətli daşlar, oda davamlı gil və digər faydalı qazıntılardır. Düşmən tapdağından yenicə azad olunan Zəngilan rayonu Kəlbəcər-Laçın iqtisadi rayonuna daxil olub, coğrafi nöqteyi nəzərdən əlverişli potensiala malikdir. Cəbrayıl rayonunda 1993-cü ilə qədər rəsmi dövlət balansına qəbul edilən 26 yataq var. Onların əsası sement xammalı tikinti daşlarıdır. Füzuli rayon ərazisində isə 6 əsas tikinti ehtiyatı var. Həmçinin rayon ərazisində böyük ehtiyata malik əhəng və tikinti daşı yataqları var. Ağdərə ərazisində polimetal yatağı vardır. Burada əsas deməli komponentlər qurğuşun və sinkdir. Sonra deməli Dağlıq Qarabağ daxil olmaqla Aran Qarabağ ərazisində də kifayət qədər tikinti materialları bu əhəng daşıdır, mərmərləşmiş əhəngdir, tuf yatağı, qum, çınqıl və s. kimi yataqlar vardır. 1993-cü ilədək Zəngilan rayonunda tədqiq edilmiş yataqlar üzrə faydalı qazıntı ehtiyatları 6,52 ton qızıl, 10,75 ton gümüş, 2942,000 ton mis konsentratı, 29 milyon kubmetr inşaat daşı, 19,700,000 kubmetr çınqıl, 6,618,000 kubmetr üzlük daşı, 1,1 milyon kubmetr gil, 2,5 milyon kubmetr qum, gündəlik ehtiyatı 18,000 kubmetr yeraltı içməli su və 129,833 ton soda üçün əhəng material mövcud olub. Faydalı qazıntılar əsasən Ağdərə, Şuşa, Xocalı, Xangəndi, Xocavənd, Laçın və Zəngilanda aşkarlanıb. Azad olmuş bu 3 rayon üzrə xüsusi faydalı qazıntı yataqları xəritəsi hazırlanmış. Bu rayonların ərazisindəki faydalı qazıntı yataqlarının ehtiyatları hesablanmışdır. Rəqəmsal baza və xəritələr əsasında yaxın günlərdə başlayacaq bərpa quruculuq işlərində geniş səpçidə istifadə olunacaq. Hazırda bu faydalı qazıntı yataqlarının vəziyyəti haqqında dəqiq məlumatlara malik deyilik. Ancaq Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin təqdim etdiyi aerofoto şəkillərdə erməni işğalçıları tərəfindən bu yataqların bir hissəsinin vəhşicəsinə istismar olunduğu əksini tapıb. Buranın bazı məlumatlarını hazırlamaqdır. İkinci mərhələdə isə yeni istehsal və sənaye sahələrinin açılması üçün perspektiv sahələrin, perspektiv yataqların xalqımızın xidmətinə təqdim etməkdir ki, ən qısa zamanda bu öz deməli həllini tapacaqdır. Bugün Azərbaycan ordusunun qazandığı qələbələr bizi yerinin altı da, üstü də sərvət olan bu torpaqlara qovuşduracaq və vaxtilə azğın düşmənin məhv etdiyi hər yeri qurub yaradacağıq.